Azərbaycanda COVID-19 virusuna qarşı vurulan vaksinlərin sayı 1 milyon ötüb. Ölkədə vaksinasiya hazırda tibb məntəqələri ilə yanaşı səyyar şəkildə aparılır. Belə ki, növbəti səyyar xidmət zamanı ölkənin iri ticarət mərkəzlərindən biri olan Sədərək Ticarət Mərkəzinin əməkdaşları da koronavirus əleyhinə peyvənd olundu. Qeyd edək ki, əməkdaşlara Çin istehsalı olan Sinovac şirkətinin CoronaVac vaksini vurulur. Səyyar briqadaların təşkili bir neçə dövlət qurumlarında, eləcə də özəl müəssisələrdə təşkil olundu. Hazırda Sədərək Ticarət Mərkəzinin də əməkdaşları səyyar briqadalar vasitəsilə könüllü şəkildə vaksinasiya olunurlar. Qeyd edelim ki, bu proses davam etdiriləcək. Dövlət orqanlarına müraciətlər daxil olaraq səyyar briqadaların təşkili davam edəcək. Vaksinasiya olunacaq hər bir əməkdaş öncə müayinədən keçir. Onların təzyiqi, temperaturu və digər sağlamlıq imkanları yoxlanılır. Daha sonra isə peyvənd olunurlar. Qeyd edək ki, vaksinasiya prosesini sürətləndirmək üçün təbib tərəfindən səyyar briqadalar təşkil olunmağa davam edir. Həmin briqadalar istər dövlət, istərsə də özəl qurumların müraciətləri əsasında həyata keçirilir.